Bugün Nermin'in ölümünden sonra anasının sosyal şəbəkələr vasitəsilə cənab prezidentdən ev istəmə səbəbini araşdırması üçün bizim müxbirlərimiz üzünü Tovuz rayonuna Nərmingilin evinə tutdu və Nərminin anası bütün sualları eksklüziv olaraq qalan yosa cavablandırdı. İsmailova Aynürə, Rahat qızı, Dondar quşu kəndi. Biraz öz toparını zəhmətimiz. Nərmin ailənin neçə övladı, neçəncə övladı idi? Ümumiyyətlə, necə bir övladı idi? Məktəbdə, dərsdə, ailədə, qohumlar içərisində? Nərmin üç bacı olub, ikinci evladımdır. Nərmin tərbiyəli, mərfətli, qanacaqlı, sakit bir uşaq olub. Bax, nə deyirdi? Böyüyəndə arzusu nə idi? Necə onun idmanı ilə idi. İdmanı idi onun fikri. Deyirdi, atı səni bütün dünyada tanıtdırışım. Mərbəttə, onun fikri idmanla idi. Deyirdi, idmanla uğrayacağım. Bütün dünyada səni tanıtdıracağım adı. Bak, sonuncu sözünüz necə qatırlıyorsunuz Nərminə? Axırıncı dəfə nə vaxt gördünüz? Ayın 21-i idi noyabrın. Sər-sər məktəbə yola salıyordum. Sər-sər getdi. Oradan məktəbə qoydum, üzümdən öftü. Gördüyüm orada. Ondan bəri. Bu yaxında bir müraciətiniz yayıldı ümumiyyətlə evlə bağlı. Buna özünüz aydınlıq gətirin. Məqsədiniz nə olub ev istəməkdən? Nə məqsəd ev istəmişsiniz? Kimdən istəmişsiniz? Mən evim, orada qatilim, düşmanımdır. Evim yanıdır. Bu tərəfim qarısanlıq, bu tərəfim çağım, solum, düşmandır. Mən evi Nərmin Hüseyindən istəməmişim. Demişəm, İlham Əliyevdə, Mehriban xanımla xahiş edirəm. Dondar olmasın, başqa bir kənar yer olsun. Mən İlham Mehriban xanımla demişəm. Yəni, məqsədiniz övladınızın yandırıldığı yer görməmək üçün? Hə, onunla görməmək üçün hər tərəfim şeydi. Oradan keçə bilmirəm, uşağım keçə bilmir, yoldaşım keçə bilmir. Mən o mənimlə istəmişəm evi. Mən balamın şeyinlə istəməmişəm balamı. Hansı ana balasını istəyir ki, elə şey olsun, ev istəsin. Evim var. Prosto istəmirəm o yoldan keçəm. Acı xatirə. Həcanlanıram, evlənirəm. Yoldaşım, uşağım, sana qızım çağırıb soruşa da bilərsiniz. Gedə bilmirəm. Axşam məşğələdən gəlir, deyir ay, mama, keçə bilmirəm oraya. Belə deyək, internet üzərindən sizin adınızdan bəzi şayələr, fikirlər, ümumiyyətlə ailənizi tanımayan, ailənizin özünü görməyən mətbuat nümayəndələri var ki, hərə belə deyək də öz bildiyi, düşündüyü tərzdə yazır. Qatil haqqında fikriniz nədir? Nə cəzanı istəyirsiniz? Ümumiyyətlə, bax, bu hüquq mühafizə orqanlarının gördüyü işləri necə dəyərləndirirsiniz? Onlar özü bilir, özü də aparıblar. Qatili hələ mən deyənmərəm. Bizim də haqqımızda nə yazılıb, xahiş edirəm, düzünü yazın. Mən Nərmin haqqında, mənim balam yandırılıb. Neçə gün ceza verilib, şəhiddən betər olub mənim balam. Xahiş edirəm devlətimizdən, millətimizdən, bizim haqqımızdan görüb görməmdi, danışmasınlar. Yenə deyirəm, mən evi o barədə istəməmişəm. Mən müraciəti İlham Əliyevə demişəm ki, Mehriban xanımıza, ki, o kəndimiz olmasın, başqa kətdən olsun. Başqa yerdən olsun. Mən özümüzün devlətimizdən istəmişəm. Mən heç kimdən istəməmişəm. Ki, oraya evimin yanıdır. Bu tərəfim düşman, bu tərəfim düşman. Hər tərəfim düşmandır. Başımın üstündə gedib çəkə də bilərsiniz. Qızımın məzarıdır. Keçə bilmirik. Sadəcə o evimizi başqa yerdən versinlər. Mən İlham Əliyevdə Mehribandan bunu istəmişəm. Yalandan mənim adımla başqa şeylər yazmasınlar. Bir anıya, bir atıya bu qədər biz çəkdiyimizi çəkmişik. Bizim haqqımızda heç nə yazmasınlar. Mənim iki qızım var yerimdə. Onlara da psixoloji təsir edibdir. Yalandan ağzını qoyublar, danışırlar. Adam elə şey yazarlarmı? Mənim neçə gündə çəkdiyimiz acı, balamın neçə gündə öldürdüyü, gətirib o gözümün, hansı ana istəyir ki, balası gözünün qabağında yanı. Öldürmüşdün mü? Gətirib o yandırmaydın da ora qoydun. Niyə mənim balamı yandırdın? Bizim sənə nə pisliyim olubdu? Məni qəddar dostuna qətlə yetirdilər. Qətil, məni həm də yandırdılar. Sağlamayan da heç bir uşaq mənim faciəmi yaşamasın.
Yoldaşıma təsəlli verirdi o insan ki, tapılacaq, tapılacaq. Yoldaşımın sinif yoldaşı olub. Atası müəllimi olubdu yoldaşımın. Yəni, hər gün təsəlli verir ki, sizə tapılacaq. Hə, yoldaşımla saatlərlə orada oturub söhbət elibdi. Özüm həyə gəlib oradan bazarıq almışam. Anası hələ övmə bazarıq gündə, özü əlimə torba veribdi, alma veribdi, bir kilo da düyü veribdi. Ki, apar uşağı, qaynənəmədə bir daraqı əzgil gətirib anası təzəlli verməyə. Yazmasınlar bunu, xaric edirəm, nə olar? Qatil sizin əlinin dəfində ştak edib? Yox, onu görmədim. Yox, onu da aparmışdılar. Hələ mənim yoldaşım xaric edib ki, onu çıxardım, o xəstə bir uşaq doğurdu. Bilmədim ki, o mənim qatilimdir, uşağımın qatilidir. Öz evlərində satılır. Elə deyirlər. Yəni, dəqiq bilmirik biz. Mən onca deyirəm ki, balamı qatilini istəyim, balamı yandırılan yerdə o insan yanılsın. Kimləri var, qardaşım var, başçım var, kim olsa həmin yerdə də balamı yandırdığı yerdə yansın. Mən bircə onca istəyirəm ki, balamı qatili çıxsın. Bəs ilkinin ailəsi sizə nə deyirlər? Danışmamışam, görməmişəm. Qızımın dəfinində bacıları gəlibdir. Burada oturublar, ağlayıblar, hələ İhsanından da yiyib çıxıb gedib. Tələbim odur ki, balamın qatili çıxsın. Mən düşmanım biləyim kimdir mənim düşmanım. Onu da istəyirəm. Bir də qatil üçün necə bir cəza arzulayırsınız ki, daha nərminlər olmasın, daha körpələrə qıyılmasın? Valla, bir mənim balamsa Səhər hamının balasıdır. Bu hadisə mənim başımda olursa, sabah hamının başımda ola bilər. Mən onca istəyirəm ki, balamın əsl qatili çıxsın ortaya. Mən onca istəyirəm. İndiyə kimdə heç birinin bir ədavətini... Yox, heç birinin ailə ilə, heç bir düşmanımız olmayıbdır. Deyim ki, məsəl üçün, bu indiyə qədər də uşağım itəndən bir dəfə də deməmişəm ki, kimsə mənim uşağım. Özü çıxıb, özü deyir ki, mənəm. İndi gözləyirik. Biz ev istəməkdə bəzi saytlar orada özündən nə dadlar çıxardır, mən onu bilmirəm. Mənim evim də var, eşiyim də var. Mən sadəcə olaraq gündə qızım yandırılığı yerdə, qətlə yetirildiyi yerdə. Gündə mənim uşağım keçir, yoldaşım keçir, mənim yolum oradandır. Mən hər dəqiqə gərək, hər düzdür, hər saniyə, hər vaxt mənim ürəyimdədir o. Bunu başqa cürə hallandırmasınlar. Mən ev istəyirəm, mən evi ona görə istəyirəm ki, kəndimdə başqa yerdə mənim üçün dövlət başçılarımıza belə dadım olub, mənim müraciətim olub ki, yolum oradandır. Mən hər gün onu yaşayıram, hər gün gərək mən ayağımı orada saxlayam. Bir tərəfim qabistanlıq, bir tərəfimdə uşağım qətirlə yetirilən yer. Bir tərəfdən də deyirlər ki, düşman budur, hamısı böyür-böyürə. Mən o dərəcədə demişəm ki, yəni mən ev istəmirəm Bakıdan. Bunu belə başa düşsünlər. Valla, bizə ev lazım deyil. Ev belə ki, mən kəndimin başqa yerindən istəyirəm. Evimi niyə satıram? Nərimi? Çünki evdə böyüyüb. Mən evi ömrü boyu da yerimi dəyişəsi deyiləm. Qatil mənim özüm deyirlər, budur, dövlət mühafizə orqanlarımız bunu tapıbdır. Biz deməmişik, mən 47 gündə kəndimizdə hansısa bir şəxsin yaxasından tutub demədim ki, mənim qatil budur. Bunu buxarı dövlət... Baş prokurorumuz, Daxili İşlər Nazirimiz bu adamı tapıb, deyir bu insandır. Deyir qatildir, qatil də cəzasını alsın, nə təri var? Şərif dayı, bax, Nərmi internetdə 7 gün ərzində həmin insanın özü gəlib sizə bax. Bəli, yolda durub söhbət eləmişik, bir yerdə durub sigaret çəkmişik, soruşub uşağını tapsam, elə bilən tutuymuşam, yox, elə həminki kimidir. Qatil odur mu? Qatil cəzasını alsın. Mən kim onu demirəm, onu dövlət orqanlarımız tapıb bu şəxsi, deyir budur, bu da cəzasını alsın. Haqqına nədir o insan, kim öldürür, kim qatildir, o da cəzasını alsın. Mənim uşağım nə təri yandırılır, o da ilə yandırılsın. Bu qədər. Sağ ol. Mən sizdən soruşdum, dediniz ki, bir baş nahiyyəsində zərbə alıb. Baş nahiyyəsidir. Zərbə alıb.
Zərbal bir də dedilər, 3 gün ondan qabağa kimi uşaq yaşayıbdır. Başqa bizə hələ bir, bizə o haqda indi Bakıda və bunu noyabr ayının 25-dən 26-dan Bakı prokurorun şəxs olaraq varıb bizə deyir, hər sualınızı cavablandıracaq. Bu insanın deyir, qatil. Yəni o... Çölə təsarrufa təkirdim, yanımda gedirdi, deyirdi həyata, deyirdi. Sən deyirdi, Azərbaycanda tanıtdıracam, məni idim ana qoy. Deyirdi, bir tərəfdə Azərbaycanın bayrağını qaldıracam, bir tərəfdə də deyəcəm ki, Nərmin Şərif qızı məni belə tanıtdırdı Azərbaycanda. Tası belə tanıt yaydı gərək. Nə bilim, valla deyiləsi sözlər o qədərdir ki, Nərmin haqqında. Həqiqətən də Nərmin belə gələcəyi bəlkə də başqa cürəymiş ki, həm oğul, həm qız yanımda paslayan, mən həqiqə sağ qolum ol. Yedi mərasım keçirdi də. Bəli. Yəni, gəlib gedən, maraqlanımlar var mı? Sizi küçədə görüb nəsə soruşanlar, yəni... Hansı rəyanlardan gələnlər var? Maraqlanımlar. Hə, siz şahidisiniz, tanımırıq, Bakıdan gələnlər var, nə bilim, Lənkaran, Masallı, Kəlbəcər rayonundan gələnlər var, nə bilim. Yəni, siz onu bilirsiniz ki, Nərmin sizin evdən, yox, Nərmin evdən. Bəli, Nərmin təyməndən getməyib, bütün Azərbaycanımızdan gedib, bütün Azərbaycanımızdan. Hamıza, bütün başda devlət başçısı olmaq, Prezidentimiz İlham Əliyev, Mehriban xanım Əliyeva, Daxili İşlər Nazirliyimiz, prokurorumuz, hamısını öz təşəkkürümü bilirəm. Bütün Azərbaycan xalqı, sizə də öz minnətdarımı bildirirəm. Sağ olun.